Hörmətli izləyicilər, kanala abunə olmağı, videonu bəyənməyi və şərhlər bölməsində öz fikirlərinizi qeyd etməyi unutmayın. Rusiya ilə Türkiyə arasında Dağlıq Qarabağa sülh məramlıların yerləşdirilməsi ilə bağlı mübahisələr yaranıb. Bu barədə Reuters məlumat yayıb. Nəşrə danışan mənbə bildirib ki, fikir ayrılıqlarının əsasında Ankaranın regionda vahid koordinasiya mərkəzindən asılı olmayan öz müşahidə məntəqəsini yaratmaq istəməsi dayanıb. Rusiya isə Türkiyənin Qarabağda məntəqə yaratmasına qarşı çıxır. Bu mövzu ətrafında Moskvada danışıqlar davam edir. Ankara kompromislə qərarın qəbul ediləcəyinə ümid edir. Mən bilirəm və hiss edirəm ki, bizim şəhidlərimiz, rayonlarımız, kəndlərimiz işğaldan azad olunduqca, Ağdamlılar da fikirləşdilər ki, nə vaxt onların kəndləri, Ağdam şəhəri azad olunacaq. Cəbrail azad olundu, Füzuli azad olundu, Hadrut azad olundu. Zəncilan, Qubadlı, Suqovuşan, Şuşa azad olundu. Və yəqin ki, Ağdamlılar fikirləşdilər ki, nə üçün Ağdam azad olunmur? Bunu Prezident İlham Əliyev Ağdam rayonuna səfəri zamanı deyib. Ali Başkomandan deyib ki, indi o bunu deyə bilər, amma mən istəyərdim bunu hansısa formada Ağdamlılara çatdırım. Amma onlar da başa düşürlər ki, müharibə dövründə bunu edə bilməzdim. Burada 5 müdafiə xətti var. Düşmən bizi buradan gözləyirdi. Biz imkan verə bilməzdik ki, düşmənin gözlədiyi yerdən hücuma keçək. Biz bu istiqamətdə kifayət qədər böyük hərbi birləşmə saxlamışdıq ki, düşmənin hərbi qüvvələri də burada qalsın, başqa yerə getməsin. Füzulini, Hadrutu, Xocavənd rayonunun böyük hissəsini və Şuşanı azad edəndən sonra, təbii ki, biz artıq Ağdam şəhərinə istiqamət götürmüşdük və əmr vermişdim ki, növbəti istiqamət Ağdamdır. Düşmən də bilir və artıq etiraf edir ki, əgər onlar torpaqlarımızın azad edilməsi ilə bağlı mənim şərtlərimi qəbul etməsəydilər, burada məhv olacaqdılar. Çünki biz Ağdama gəlirdik. Müharibənin bütün sirlərini açmaq hələ ki tezdir. Vaxt gələcək, çox maraqlı məsələlər üzə çıxacaq. Ancaq bugün tam rahat deyə bilərəm ki, Ağdam əməliyyatı planlaşdırılırdı. Biz Ağdamı onsuz da alacaqdıq, amma itkilər olacaqdı, özü də böyük sayda. Ona görə Şuşanı və noyabrın 9-unda 70-dən çox kəndimizi azad edəndən sonra düşmənin beli qırıldı, təslim oldu, ağ bayraq qaldırdı. Mənim şərtlərimə əməl etdi və öz məğlubiyyətini etiraf etdi. Ermənilərin əlindəki Rusiya havadan müdafiə sistemləri çox güclü olmasına baxmayaraq, Qarabağ savaşında Azərbaycanın istifadə etdiyi Türkiyə PUA-larını əngəlləməyi bacarmadı. Bu haqda Fransanın L'Opinion qəzeti yazıb. Qəzetin dərc etdiyi yazıda Azərbaycanın Ermənistan üzərindəki qələbəsində Türkiyə PUA-larının rolu qeyd edilib. Eyni vəziyyət Suriya və Liviyada da baş verdi. Rusiyanın çox mükəmməl havadan müdafiə sistemləri var. Ancaq Türkiyə elektronik savaş məsələsində çox inkişaf etmiş durumdadır. Türk PUA-larını satın alan Ukrayna Donbası düşünərək bu vəziyyəti yaxından izləyir. Türkiyənin hərbi sənayesi 10 il ərzində böyük inkişaf yolu keçdi. Bu, Prezident Erdoğanın milli şirkətlərə etimad göstərən iradəsinə bağlıdır. Fransa qəzeti belə yazır. Müraciət sosial şəbəkələrdə Rəşid Mahmudovun adından müəyyən xoşa gəlməz saxta fikirlərin tirajlanması ilə əlaqədardır. Rəşid Mahmudov müraciətində deyir, adımdan yayılan saxta xəbərlərin araşdırılması və cəzalandırılması haqqında göstəriş verməyinizi xahiş edirəm. Məlumunuz olsun ki, mən sosial şəbəkədən istifadə edə bilmirəm, yəni status yazmaq, o cümlədən də video çəkmək, foto yerləşdirmək və s. bilmirəm. Yalnız TV kanallarına verdiyim müsahibələrdə səsləndirdiyim fikirlərə inanın. 82 yaşındayım, yetərincə yetirmələrim var. Yaşımın bu çağında mənim adımdan saxta bəyanatlar yayanları özümə təhqir hesab edirəm. Bir daha xahiş edirəm, saxtakarları ifşa edib cəzalandırasınız.